Bismillahirrahmanirrahim. Hər kəsi salamlayıram. İslam fəlsəfəsində söhbətimizi bu gün də davam edirik. Dediyimiz mövzumuz İslam fəlsəfəsinin kateqoriyaları idi və kateqoriyalar haqqında söhbət edəndən sonra bir neçə üç konsepsiya haqqında dediyi zəruridir ki, danışaq. Yəni biz bunları üç konsepsiyanı kateqoriyalarda tam şəkildə, şəffaf şəkildə görə bilmədiyimizə görə, amma insan həyatında zəruri olduğuna görə bunları bəlli etməliyik ki, hansı tərəfdə dayanır. Yəni bu üç konsepsiya həm ibarətdir məkan, zaman və hərəkətdən. Keçən söhbətimizdə biz məkan haqqında danışdıq və nəzəriyyələri, görüşləri bu haqda dedik, İslam fəlsəfəsinin görüşünü məkan haqqında dedik. Bu günləri zaman haqqında mən danışmaq istəyirəm. Zaman məkana nisbətdə fəlsəfə üçün, yəni məkana nisbətdə zaman haqqında söhbət rahatdır. Nəyə görə? Çünki zaman kateqoriyalarda müəyyən bir yerdə yerləşir, amma məkan ümumiyyətlə kateqoriyaların heç bir yerində yerləşmir. Yəni 10 kateqoriyadan heç biri deyil və hətta 10 kateqoriya daxilində də hər hansı bir növ olaraq, fərd olaraq biz məkanı görə bilmirik ki, keçən dəfə buna işıq saldığı məsələlər. Amma zamanı biz kateqoriyaların müəyyən bir yerində görürük. Həm zamana münasibət, həm zamanla nisbəti, münasibəti biz kateqoriyada görürük, həm zamanın özünü kateqoriyada görürük. Hər hansısa bir şeyin zamana olan münasibəti meta kateqoriyasında yerləşir. Yəni zamanlılıq, zamanda olma, haçanlıq, haçan və hansı saat, hansı saniyə, hansı dəqiqə buna məta deyilir də, hər hansısa bir şeyin zamanda olmasına bu münasibətdən yaranan formaya məta deyilir. Yəni məta həmin zaman, nə vaxt, nə vaxt. Amma bir dənə də zaman, zaman özü isə kəmiyyət kateqoriyasında yerləşirdi. Yadınızda olsa məta başqa bir kateqoriyadır, kəmiyyət isə başqa bir aksidensiyalardan ibarət kateqoriya idi ki, kəmiyyətin özü demişdi ki, müttəsil və bağlı kəmiyyət, fasiləli kəmiyyət, bağlı kəmiyyət, axıcı kəmiyyət, qeyri-axıcı kəmiyyət, axıcı kəmiyyət ibarət idi zamandan. Baxın, orada zamanın müəyyən bir yeri təbii ki, var idi və ona görə zaman haqqında nisbətən fəlsəfə, məkana nisbətən, amma məkanı heç bir yerdə tapa bilmirdik. Ancaq eyni idi, yəni hər hansısa bir şeyin məkana olan münasibəti idi. Eyni idi, amma məkanın özü yox idi. Zaman da həmçinin görürük ki, amma zaman yox, zaman həm zamana olan münasibət kateqoriyalardan biridir, məta, həm zamanın özü kateqoriyalardan biridir, o da kəmiyyətdir. Amma məsələ bundan ibarətdir ki, ümumiyyətlə biz deyəndə kəmiyyət nəyin kəmiyyətidir zaman? Zaman nəyin kəmiyyətidir? Çünki kəmiyyət nəyinsə kəmiyyət olmalıdır. Kəmiyyət məsələn cismin kəmiyyəti. Düzdür, cismin kəmiyyəti. Zamansa cismin kəmiyyəti ola bilər, yoxsa yox. Təbii ki, cismin kəmiyyəti ola bilməz. Cism zamanlı ola bilmir ki, cismin bu qabiliyyəti yoxdur ki, zamanlı ola bilsin. O nə deməkdir, yəni necə zamanlı ola bilsin? Zamandan ibarət ola bilməz. Nəinki zamanlı, zamanı münasibət təbii ki, olur. Cism hər hansısa bir zamanlı müəyyən, dəqiqə deməyən, yəni nə vaxt, haçan sözü cism haqqında deyə bilirik ki, filan cism nə vaxt, haçan, bəli, bu ki mətadır, amma zamanın özü necə? Yəni kəmiyyət, məsələn, biz kəmiyyətə gəldikdə, baxın, biraz bu məsələyə biz işıq salaq, önəmli məsələdir. Çünki mən yavaş-yavaş zəmin hazırlayırıq ki, əsas məsələlər haqqında sonra danışa bilək. Biz deyəndə ki, məsələn, kəmiyyətdə, məsələn, həcm. Məsələn, və ya miqdar, ümumiyyətlə, miqdarlıq, bəli, miqdar, mən deyim, cismin miqdarı, cismin həcmi. Hər hansısa bir cism müəyyən həcmdədir, müəyyən çəkidədir. Baxın, təbii ki, həcm, səth və yaxud cismin müəyyən bir dərinliyə malikdir, müəyyən bir enə malikdir, müəyyən bir uzunluğa. Bu müəyyən dərinlik, müəyyən enlik, müəyyən uzunluq bu həmən kəmiyyətdir ki, cismin xasiyyətidir, cismdir ki, müəyyən eni, uzunu və dərinliyi var. Bu da aydın məsələdir. Yəni, kəmiyyət, müttəsil kəmiyyət dediyimiz, müttəsil, yəni qar, qar, yəni qərarı olan kəmiyyət. Biz dedikdə, qərarı olan kəmiyyət axıcı olmayanda, yəni,
qərarı olan cəmiyyət və demişdik ki, qərarı gəlin bunlara daha mən qayıtmayım ki, söhbətimiz uzanmasın. Yəni sizi müraciət etdirirəm ki, müraciət edəsiniz keçən söhbətlərimizdə terminoloji məsələləri, terminlər haqqında danışdıq, kateqoriyaları tamamilə bəyan elədik. Baxın, burada mən onları deməkdən məqsəd sonrakı məsələlərin həlli üçün də həlli zəminində bizə lazımdır. Orada demişdik, qar və qeyrül qar nədir? Yəni qərarı olan kəmiyyət və qərarı olmayan qısası bundan ibarətdir ki, qərarı olan kəmiyyətin əvvəl-axırı bütün tərkib hissələri aktualdır, amma qərarı olmayan kəmiyyətin tərkib hissələri aktual deyil. Yəni yox olub, var olur. Bir hissə aradan getdikcə digər bir hissə gəlir və digər bir hissə olduğu sürəcə digər bir hissə gələ bilməz. Digəri o mövcud olan hissə getməlidir ki, sonrakı hissə onun yerini tuta bilsin. Yəni alternativlərdən ibarətdir. Bir-birini tamamilə eyni vəziyyətdə bütün tərkib hissələri aktual olaraq bir yerdə toplanma imkanına qadir deyil. Yəni axıcı kəmiyyətdə, amma axıcı olmayan stabil kəmiyyət, dinamik kəmiyyətdə də mümkün deyil. Amma stabil kəmiyyətdə, axıcı olmayan kəmiyyətdə bütün tərkib hissələri bir yerdə var. Xətt məsələn, həcm məsələn. Bunlar, məsələn, 1 metr xətt. 1 metr xəttin əvvəldən axırı, indi hal-hazırda mənim gözümün qabağındadır. Aydın. Deməli, müttəsil kəmiyyətdə, müttəsil kəmiyyət, bağlı kəmiyyətin, bağlı kəmiyyətin stabil forması birbaşa olaraq cismin xasiyyətidir. Birbaşa olaraq cismin xasiyyətidir. Mən bunlara işıq salıram ki, sonra bəzi məsələləri qeyd edəndə rahat şəkildə biz başa düşək ki, nəyi demək istəyirik. Yəni, həcmlilik və miqdar ümumiyyətlə, miqdarlıq cismin öz xasiyyətidir. Cismdir ki, müəyyən bir miqdara sahibdir. Bəli də bu cism hal-hazırda ki, məsələn, planşet məndə və yaxud telefon və yaxud qələm və yaxud kitab müəyyən bir cisimdir və bu cismin müəyyən bir miqdarı var, müəyyən həcmi var. Aydındır, müəyyən bir həcmi var. Bu cismin öz xasiyyətidir həcmlilik. Deməli, kəmiyyət. Bağlı forması, bağlı kəmiyyət, müttəsil kəmiyyətin axıcı olmayan forması cismin öz xasiyyətidir. Amma axıcı olan kəmiyyəti isə, çünki axıcıdır, cismə axıcı deyil. Cismin bütün tərkib hissələri aktualdır. Amma axıcı olan kəmiyyətin tərkib hissələri aktual deyil. Biri gedib, digəri gəlir, biri gedib, digəri gəlir. Axıcı da həmən zamanda, zaman cismin xasiyyəti deyil. Zaman kəmiyyətdir, amma miqdar kimi cismin birbaşa olaraq xasiyyəti deyil. Xasiyyəti deyil, indi deyil, yəni indi hal-hazırda deyil, sonra da görək ki, hansı keyfiyyətdir. Birbaşa olaraq cismin xasiyyəti deyil zaman. Bəs nəyin xasiyyətidir? Bu kəmiyyət nəyin kəmiyyət? Buradadır ki, zaman məsələsi biraz çətinliklə qarşılaşır. Yoxsa zamanın özü haqqında qeyd elədim ki, o qədər də çətin deyil zaman haqqında söhbət etmək. Amma çünki zaman nəyin xasiyyəti olub-olmamasını bəlirləndirmək çətin məsələ deyənə zaman demək olar qalır elə bil ki, sonrakı mərhələlər ki, biz zaman haqqında necə bəhs edirik? Çünki zamanın sökənəcək yeri, zamanın substantını biz tapmalıyıq. Zamanın və yaxud zamanın obyektini tapmalıyıq ki, zaman hansı obyektə sökənir? Çünki zaman sökənən bir zaman axıcıdır. Nəyin üzərində axır zaman? Nəyin üzərində axır? Baxın, bunu biz bəlli etməliyik. Cismin üzərindəki deyilən cismin birbaşa olaraq xasiyyəti deyil. Bəli, cismin xasiyyəti ola bilər nəyəsə görə. O nəyə görədir ki, hərəkət konsepsiyasının zəruriliyini, hərəkət məsələsini söhbət obyektinə çevirir. Buradadır ki, zaman, bir növ zaman bizim əsas söhbət obyektimiz olduğu halda əslində çevrilir hərəkət mövzusu və hərəkət söhbət obyektinə çevrilir və bu keçid zərurətdən irəli gəlir. Çünki zaman hərəkətin üzərində qurulur və hərəkət də cismin üzərində təbii ki baş verir. Yəni zamanın cismə isnad verilməsi hərəkət vasitəsilədir.
Ona görə hərəkət önəmlidir. Amma hərəkət haqqında söhbət etməyimizi mən saxlayıram. Ola bilsin, hətta bu günləri biz yox, gələn söhbətdə muhaqqa bu mövzuya çıxaraq. Hələ zamanın özü haqqında biraz danışaq. Biz bəs bildik ki, zaman yəni kateqoriya olaraq kəmiyyət kateqoriyasında yerləşir və axıcı kəmiyyətin qismidir. Amma bu kəmiyyət nəyin kəmiyyətidir? Təbii ki, cismin kəmiyyəti deyil, o izahla ki dedi, cismin kəmiyyəti deyil və hərəkətin kəmiyyətidir. Bildik ki, hərəkətin kəmiyyəti. Amma hərəkət nədən ibarətdir? Bunu hələlik aksiom olaraq qəbullanaq bir-birimizdən. Bəli, hərəkət, amma hərəkət nədir? Söhbət edəcək. Deməli, hərəkətin kəmiyyətidir. Bəli, hərəkət də cismin, cismə aid olduğuna görə, cismə aid olduğuna görə zaman da hərəkət vasitəsi ilə cismə aid ola bilir. Bəli, deyirik, zaman, cisim zamanlıdır. Çünki hərəkətdədir. Yəni, hərəkət səbəbi ilədir ki, cisim zaman sifəti ilə sifətlənir. Amma yenə deyirəm, hərəkətin özünə gəldikdə, hərəkəti də biz hər hansısa bir kateqoriyada görmürük. Axı, biz kateqoriyalarda gördüyümüz məsələlər haqqında rahat danışa bilirik. Bəli, bu kateqoriya, bu kateqoriya. Bunların münasibəti, amma hərəkətin özü də yenə də nədir? Onun haqqında inşallah söhbət edəcək. Deməli, zaman biz dedikdə, zaman necə ki işarə elədi, zaman hər hansısa bir axıcı bir fenomendir və dəyişkən bir fenomendir, dəyişkən fenomendir. Əgər dəyişkən fenomendirsə, bu dəyişkənlik təbii ki, hansı keyfiyyətdədir? Yəni, tədrici formada baş verir, yoxsa ani formada, yəni dəfi formada bu dəyişkənliyi baş verir. Hansı keyfiyyətdədir? Yenə də bunu hərəkətdə söhbət edəcək. Deməli, əsas məsələ budur ki, zamanda biz dəyişkənliyi görürük. Deməli, zaman axıcıdırsa, deməli, dəyişkəndir. Dəyişkəndirsə, deməli, bu dəyişkənlik, bu fərqlilik bunu göstərir ki, tərkib hissələri eyni halda gözümüzün qabağında bütün tərkib hissələri toparlana bilmir. Bütün tərkib hissələri aktualdan ibarət deyil. Biri getməlidir ki, ona görə keçmiş, indiki və gələcək məsələləri ortaya gəlir. Necə ki, məkan, baxın, gəlin belə danışaq. Necə ki, məkan fenomenini, belə deyək, məkan məsələsini ölçü vahidi var. Zamanın da ölçü vahidi var, təbii ki. Məkanın ölçü vahidi nədir? Metr, santimetr, dizimetr. Baxın, bunlar məkanın məsələn ölçü vahidi. Amma zamanın da ölçü vahidi var. Zamanın ölçü vahidi nədən ibarətdir? Zamanın ölçü vahidi saat, saniyə, dəqiqə, gün, həftə. Baxın, bunlar zamanın təbii ki ölçü vahidləridir. Ay, il, bunlar saat, baxın, elə yuxarı, o geniş bir fəzadan kiçildikcə, məsələn, deyirəm, il, ay, məsələn, həftə, gün, saat, dəqiqə, saniyə. Bu, həmən zamanın ölçü vahididir. Buna görə, yəni belə bu məsələyə görə biz bu məsələni, bu mövzunu bu cür hallandıra bilərik ki, zaman haqqında belə deyək, ya istər fizikada, ya istər təcrübi elmlərdə danışdıqda və yaxud ümum insanlar zaman haqqında söhbət etdikdə baxırıq, görürük zamanı necə qələmə verirlər. Yəni, həmən təcrübə elmdə bəhs olunduğu formada ümum insanlar da bunu başa düşürlər. Bədə bu da səhv deyil, təbii ki, səhv deyil, amma məsələnin hamısı məhz bundan ibarət deyil. Yəni, hesab edirlər ki, zaman nədir? Zaman hesab edirlər ki, yerin öz oxu ətrafına və günəşin ətrafına fırlanmasından, dolanmasından yaranan bir fenomendir zaman. Yəni, bu cürə baxılır. Bu, əlbəttə, bu da belədir.
Amma zaman ümumiyyətlə iki sahədə bir zamana baxa bilər. Bir ümumi mənada ümumi zaman, bir də xüsusi zaman. Yəni ümumi zaman məhz budur. Ümumi zaman bundan ibarətdir ki, zaman nədir? Zaman və ya dediyim kimi də ölçü vahidi nədən ibarətdir? İldir, aylardır, həftələrdir, günlərdir, saatdır, dəqiqədir. Bunlar hardan yaranır? Bunlar həmən yerin öz oxu ətrafı və günəşin ətrafında, məsələn 365, 360 aya və yaxud 365 neçə saat və, 3, və yaxud 360 adı. İndi biz yuvarlaqlaşdırıb danışaqda, indi dəqiq ilə ehtiyac yoxdur. 365, 366 günə məsələn bu günəş ətrafına fırlanırsa bir il baş verir. Təbii ki, bu bir ili biz dört hissələrə bölürük. Hər bir hissə müəyyən bir fəsli bizə anladır. Hər bir fəsil həmən 4 aydan ibarətdir. Hər bir ay 30 gündən ibarətdir. Baxın, bunlar zamanı bizə anladır. Zamanı. Sonra biz bunu saat formasında təbii ki təzahürə alırıq və göstərir ki, yəni zamanı təbii ki biz bu formada göstərə bilirik. Yəni ümumi zamanı. Ümumi zamanı biz nə ilə anladırıq? Ümumi zamanı həmən yerin öz oxu ətrafı və günəşin ətrafına fırlanması nəticəsindədir ki, ümumi zaman anladırıq ki, bəli, bir il keçdi, neçə ay keçdi, fəsillər keçir və saat keçir və s. və ilaxır. Amma xüsusi zaman dediyimiz bir anlayış da var. Xüsusi zaman, yəni hər bir əşya, hər bir fenomenin öz zamanı, mənim zamanım. Bu ümumiyyətlə demək olar ki, fizikada, fizika elmi bu zamanı nəzərə almır. Bu zaman məhz fəlsəfədə bəhs olunur. Baxın, mən incələmək istəyirəm ki, görək hansı məsələ. Biz zaman fizikada da bəhs olunur. Zaman, məsələn, fəlsəfədə də bəhs olunur. Fizikada müəyyən bir ümumi zamandan bəhs olunur. Və hətta ümumi zaman da klasik fizikada tamamilə kvant və müasir yeni fizikada fərqli şəkildə bəhs olunur. Klasik fizikalarda böyük cisimlər səviyyəsində, müstəvisində bu zaman təbii ki həll olunur. Ona görə mütləqdir, amma kvant fizikasında zərrəciklər müstəvisində bu məsələyə baxılır. Ona görə nisbidir, nisbilik anlayışı, zamanın nisbiliyi anlayışı meydana gəlir. Haradasa zamanın nisbilik anlayışı klasik fizika ilə fəlsəfənin ortasında yerləşən bir vəziyyət, haradasa fəlsəfəyə yaxınlaşan bir anlamdır. Amma yenə də tamamilə fəlsəfi bəhs deyil. Nəyə görə? Çünki cismin zamanından, cismin, müəyyən cismin, müəyyən cismə nisbətdə olan zamanından bəhs edir. Halbuki fəlsəfə zamanın özü haqqında söhbət edir ki, zaman nədən ibarətdir və xüsusi zaman, yəni mənim zamanım da varmı, yoxmu və bu zaman birbaşa olaraq cismə aid edilə bilər, aid edilə bilməz və əgər cismə aid edilə bilmirsə, hansı keyfiyyətdir və əgər də aid edə bilirsə, hansı keyfiyyətdir. Baxın, bunlar hamısı önəmli və ciddi məsələlərdir. Deməli, mən bu məsələyə işıq saldım ki, bunu göstərmək istədim ki, biz zaman dedikdə ən əvvəl bu məsələni qabartdım ki, zaman heç də hələlik, yəni hələlik. Zaman kəmiyyətdir və bu kəmiyyət miqdar kimi birbaşa olaraq cismə, cismin xasiyyəti deyil və cismin xasiyyəti olmaq istəsə mütləq hərəkət sayəsində cismin xasiyyəti olmalıdır. Deməli zaman axıcıdır, deməli zaman dəyişkəndir. Deməli, zaman dəyişkənlik simvoludur və digər tərəfdən göstərdim ki, zaman ümumiyyətlə bir ümumi zaman anlayışı var və bu yerin öz oxu ətrafı və günəş ətrafına fırlanmasından yaranan bir məsələdir və bir də hər bir əşyanın öz zamanı var. Hər bir əşyanın öz zamanı məsələsi ortaya gələndə təbii ki, yenə o əşyanın birbaşa olaraq xasiyyətidirmi, yoxsa yenə də birbaşa olaraq xasiyyəti deyildi, deyil və nəyin xasiyyətidir mövzusu ortaya gəlir. Təbii ki, yenə fəlsəfə vəzifələnir və fəlsəfə ortaya gəlir, meydana gəlir və bu haqda söhbət öz üzərinə
götürür. Və həmçinin digər bir məsələ zaman haqqında olan fikirlərdir ki, mən daha təkrar etmirəm. Zaman haqqında olan fikirlərdə keçən məkan haqqında dediyim kimi də heç izahı da vermirəm. Ancaq işarə edirəm ki, 3 dənə yenə nəzəriyyədir məkanda olduğu kimi. Və çünki keçən dəfə demişik ki, siz ora müraciət edib həmən eyni ilə həmən sözlər zamanda da var. Yəni realist görüş, idealist görüş və transcendental görüş və realist görüş də həmçinin xam realist görüş və mötədil realist görüş və İslam fəlsəfəsi zamana baxışır, mötədil realist görüşdən ibarət. Təbii ki, yəni məkanda olduğu kimi zamana da bu keyfiyyətdə baxır və ümumiyyətlə daha dəqiq nədir? Biz demək olar ki, hərəkəti anladıqdan sonra zaman haqqında da yekun fikir söyləyə bilərik. Deməli, zamanın cismə aid edilməsi birbaşa olaraq mümkün deyil. Çünki cism stabildir, dinamik deyil, zaman dinamikdir və dinamiklə qeyri-dinamikin münasibəti mütləq vasitə ilə olmalıdır. Vasitədən, filtrdən keçməlidir. Həmən vasitə hərəkətdən ibarətdir. Və hərəkətin bu vasitəçiliyi hansı növdəndir? Sübutda vasitəçilikdir, yoxsa üruzda vasitəçilikdir? Təbii ki, indi sübutda vasitəçilik, üruzda vasitəçilik nədir? Yenə də terminlərdə biz bunu söhbət etmişik. Mən bilərəkdən bunları qeyd edirəm ki, terminlərin nə qədər əhəmiyyətli olması bəlli olsun hər kəsə. Terminlərdə ilk söhbətlərdə bu haqda danışmışıq ki, vasitələr 3 cürdür və ən əsası daha 2 cürə işarə elətmişik. Sübutda vasitəçilik, üruzda vasitəçilik və yaxud isnadda vasitəçilik. Sübutda vasitəçilik nədən ibarət idi? Ya da xatırladıram, daha geniş danışmıram. Sübutda vasitəçilik, yəni hər hansısa bir sifətin, hər hansısa bir obyektə isnad verilməsi vasitə illədir. Bu vasitə səbəbdir ki, bu obyekt bu sifətlə vasitə, bu obyektin bu sifətlə qovuşmasının səbəbkarıdır. Aha, məsələn, qələm yazır, hərəkət edir. Əslində, əlim hərəkət edir. Amma deyirəm nə? Qələm yazır, əslində əlim yazır. Amma bu yazmaqlığı qələmə isnad verirəm. Qələmin yazması əlim vasitəsi ilədir. Əlim həqiqətdə əlimdir yazan, amma qələmin yazması da həqiqidir. Nəyə görə? Çünki əlim səbəbdir ki, mənim əlim səbəbdir ki, yazma qələm də yazsın. Və həqiqətən də qələm yazır. Buna sübut da vasitə deyilir. Yəni, hər hansısa bir obyektin həqiqətən, hər hansısa bir sifətlə özünə aid olmayan, hər hansısa bir obyektin özünə aid olmayan sifətlə həqiqətən qovuşmasının səbəbkarına sübut da vasitə deyilir. Sübut da vasitə deyilir. Məsələn, və yaxud daha misalını keçən dəfə deyim, daha doğru, məsələn, göz görür, bu cihaz görür. Əslində, cihaz görmür. Görmə qabiliyyəti var, beyində görmə qabiliyyəti var. O görmə qabiliyyəti görür, təbii ki, bu cihazla. Amma bu cihaz da görür. O görmə qabiliyyəti səbəbdir ki, bu cihazın həqiqətən görsün. Görməklik bu cihaza, bu göz bəbəyinə necə deyərlər, nisbət verilir. Amma bəzən vasitə bu qüdrətə malik deyil ki, obyekti həqiqətən o sifətlə sifətləndirsin. Amma o sifətin obyektə isnad verilməsi, məcazi olaraq isnad verilməsinin səbəbkarıdır vasitə.
Məsələn, mən maşında gedirəm, deyirəm, mən gedirəm. Əslində, maşın gedir, amma mən deyirəm, getməyi özümə də isnad verirəm. Maşın səbəbdir ki, mən özümə də getmə isnadını verim və həqiqətdə mən getmirəm, maşın gedir. Amma mən deyirəm, mən gedirəm. Maşın vasitədir burada, amma üruzda vasitə. Üruzda, yəni, həqiqətən mən başlamıram getməyə. Getməliyi mənə yenə də sifətlənmirəm, getmə sifəti ilə həqiqətən sifətlənmirəm. Amma getmə sifətinin mənə isnad verilməsi heç də yalan deyil, məcazidir. Buna üruzda vasitə deyilir. İndi məsələ bundan ibarətdir. Ki, hərəkət cismin zamanla sifətlənməsi nəyin bahasınadır, nəyin sayəsindədir? Cismin zamanlı olması hərəkət sayəsindədir. Hərəkətdir ki, səbəbdir cisim zamanlılıqla sifətlənsin. Zaman kəmiyyəti cismə isnad verilsin hərəkət sayəsində. İndi bu hərəkət vasitədir. Hansı növ vasitədən? İndi hələlik üruz növündəndir, üruz vasitəsindəndir. Baxın, çox-çox xahiş edirəm bu hələliklərimi ciddiyə alın. Hələliklərimi ciddiyə alın. Sonra mən söhbətlər etmək istəyirəm bu haqda ki, bilməliyik. Yəni, baxın, açıq danışaq da cövhərdə hərəkətin zəminini yaradırıq. Cövhərdə ümumiyyətlə hərəkətin zəminini yaradırıq. Görək, ümumiyyətlə cövhər, cism hərəkət edə bilər, yoxsa cism hərəkət edə bilməz. Cism təbii ki, fiziki mənada nəzərə alınır. Tamamilə fəlsəfi mənada. Fiziki hərəkət heç də cismə, heç fizikada da hərəkət cismə aid deyil. Fizikada hərəkət tamamilə mexaniki hərəkətdir. Məkani hərəkətdir. Heç də cismin hərəkətidir. Cism hərəkət etmir ki. Cism stabildir. Məkanı dəyişir. Fizikada da belədir. Fəlsəfə necə baxır məsələyə? Yəni, hərəkət hər halda hərəkət zaman, təbii ki, zaman əgər cism zaman keçirsə, cism zamanla sifətlənirsə, cismin zamanla sifətlənməsi hərəkət sayəsindədir. Hərəkət vasitədir. Və bu vasitəçilik, ixtilaflıdır. Bəziləri hesab edilə bu vasitəçilik sübutda vasitədir. Yəni, həqiqətən cism zaman xasiyyətini alır. Bəziləri hesab edirlər ki, bu hərəkət, bu vasitəçilik üruzda vasitədir. Yəni, həqiqətən cism zaman xasiyyətini alır. Məcazən. Cism məcazı olaraq, yalan da deyil, doğrudur, doğru və həqiqət arasında fərq var. Doğrudur, yəni cism zamanlıdır, amma həqiqətən cism zamanlı ola bilməz. Hərəkətdir ki, zamanı cismə isnad verir və əgər hərəkət olmasa, cism zamanlı ola bilməz. Baxın, hərəkət öz ayağını çəksə meydandan, cism zamanlı təbii ki, ola bilməz. Baxın, bu hansıdır? İndi biz deyirik ki, bəli, müəyyən bir, yəni, belə deyək, məşhur fəlsəfədə, qədim fəlsəfədə hikmət mütaliədən öncə qədim fəlsəfi təfəkkür məşhur bundan ibarət idi ki, hərəkət üruzda vasitədir. Hərəkət uruzda vasitədir. Yəni, zaman cismin xasiyyəti deyil, ola da bilməz. Çünki bunlar tamamilə fərqli-fərqli fenomenlərdir. Zaman stabildir, cism stabildir, zaman dinamikdir. Stabildən dinamikdir, nə kimi aidiyyatı ola bilər? Təbii ki, bunları qovuşdurmaq lazımdır. O da hərəkətdir. Hərəkət vasitədir və vasitəlik də ancaq zamanı cismi isnad verir, amma həqiqətən də yox. İsnad verir. Bəs həqiqətən yox, nədir? Nəyə görə zaman? Bu da bəlli oldu bizə. Çünki zaman axıcıdır, hərəkət də axıcıdır. Əsas axıcılıq hərəkətdən irəli gəlir. Və zaman da söykənmək üçün axıcı bir şeyin dalıcan gəzir. O da hərəkətdir. Ona görə zaman hərəkətin üstünə yıxılır. Belə deyək, özünü hərəkətə söykədir zaman. Və təbii ki, hərəkət də hara söykənərsə, hərəkətə söykənəcək yer olmalıdır, hərəkətə söykənməlidir. Hərəkət də hara söykənərsə, təbii ki, zaman doğru söykənəcək. Təbii ki, zaman doğru söykənəcək. İndi məsələ budur, hərəkət hara söykənir. Hərəkət hara söykənir. Buna görə biz, təbii ki, hərəkət haqqında söhbət etmə
məcburiyyətindəyik ki, zərurətindəyik ki, hərəkət bəlli olsun ki, ümumiyyətlə, hərəkət nədən ibarətdir. Hərəkət nədir? Və ümumiyyətlə, hərəkət nədən hərəkət baş verir? Nədə hərəkət baş verir? Kateqoriyalara baxanda cövhərdə hərəkət baş verir, yoxsa aksidensiyalarda hərəkət baş verir? Aksidensiyalarda hərəkət baş verirsə, bütün aksidensiyalarda hərəkət baş verir ya bir qismində qismən baş verir? Gərək bu haqda söhbət edir. Hesab edirəm ki, mən bu mövzunu başlasam biraz. Təbii ki, indiki ki, zaman haqqında danışır fikirlər ola bilsin. Yorulsun və bu məsələni mən başlasam daha da sizi yoraram və buna görə mövzunu istəyirəm burada saxlayım və hərəkət mövzusu və çox gözəl, şirin, dəqiq, zərif mövzulardandır və bir çox sual və problemlərin həlli məhz bu mövzuda gizlənir. İnşallah bu mövzunu saxlayıram. Gələn dəfə hesab edirəm ki, əlbəttə biz hərəkət haqqında söhbətimiz daha bir deyil, bir neçə söhbət davam edəcək ki, ta nəticə ala bilək ki, ümumiyyətlə hərəkət harda, necə, hansı keyfiyyətdə baş verir və nədən ibarət. İnşallah gələn söhbətlərimizdə bu haqda söhbət edərik. İndi isə hər kəsi Allaha tapşırıram. Çox sağ olun, sağlıqla və salamatlıqla olun. Gələn görüşlərdə görüşmək ümidi ilə. Vəssalam.